və əlində maşa tutmuş bələdçi qız gəlib çıxdılar. Deyəsən onların fikri Gülzəni öldürmək. Vaqona sükut çəkdi. Hər kəs məsələni nə ilə qurtaracağını gözlədilər. Leytenant gözü yaşarmış Bora'ya baxıb ucadan dilləndi. Deyəsən bu doğrudan da yaxşı çıxmır. Öldürmək mənim fikrimcə düzgün deyil. Yoldaşlar bəlkə öldürməyək. Sizcə nə etmək lazımdır? Əfv edək Gülzəni. Oğlan onu əlləşə üçün aparmır axı. Görün nə qədər zəhmət çəkib işləyib. Çaşbaş qalan sərnişinlər susurdular. Onlar deməli qatarın rəisi leytenanta baxıb dedi. Vətəndaş, sərnişinlər bir şey olsa bizi məsuliyyətə cəlb edə bilərlər. Əgər Gülzəni öldürsəniz başqa iş açarsınız. Nəyə görə? Nədir yəni nəyə görə? Məndə lazım qalanı şoradırdır. Hamı güldü. Sonra mübahisə etməyə başladı. Məktəbdə olsa o gözəni saxlamazlar. Saxlayırlar mı? Biyoloji müəllimi nəzərə alır. Elədir. Amma Gülzəni Bora'ya vermək mənim fikrimcə düzgün deyil. Düzdür. Bəlkə o yenə tramvayda ya metroda yenə əldən buraxar. Buraxmaram. Heç buraxmaram. Borya bir ümid yeri olduğunu görüb həyəcanla qışqırdı. Borya sərnişinlərə elə baxırdı ki, yaşlı bir qadın ürəyi yumşaldı. Buraxmaz əmisi, indi bilir daha. Həm də başqa uşaqlar tətil vaxtı oynayırlar, əylənirlər. O isə bütün yayı bu heyvanlarla əyləşir. Düzdür. Başqasının əməyinə hörmətlə yanaşmaq lazımdır. Demək asandır. Bəs bu uşağı ilan ilə bircə evinə qədər kim ötürəsidir? Mən ötürərəm. Qatarın rəisi qaşqabaqla sərnişinlər, sonra bələdçi qıza tərəf döndü. Onu ilanın altına salıb maşını ilə sıxarır. 10 dəqiqə sonra Gülzə yenə banka. Bu dəfə ağzı etibarlı bağlanmış banka isə leytenantın dizi üstə idi. Sevincdən gözləri işıq saçan Borya isə leytenantın yanında sakitcə oturmuşdu. Düz basqıyacan sərnişinlər öz məktəblərində xatirələr danışdı. Vaqon hər bir xoş etdi. Hayat sevince güzel, sevince tatlı günler. Bir kuşu kelebeği, bir taşı sevin ister. Hayat sevince güzel, sevince tatlı günler. Bir kuşu kelebeği, bir taşı sevin ister. Onu maşa ilə götürərik. Belədən vəssalam. İlanın altına salıb maşa ilə nəyi götürdük görürsən? Hə, maşanı deyir. Aha, hə. Diziniz